Bilik yarışmasına xoş gəldiniz. Xoş gəldik. Məndən sağda kimin komandasıdır? Türkanın komandası. Türkan, öz üzvlərinin adını çək. Alqışlar. Məndən solda kimin komandasıdır? Mədinə. Mədinə üzvlərin bərkdən denən. Elmin, Ayxan, Məhəmməd, Famil, Fatimə. Alqışlar. Deməli uşaqlar, yarışımızın qaydası belədir. Lövhədə verilən cavablara mən suallar verirəm. Siz də həmin cavabı seçib, işarələyib, ucadan mənim üçün səsləndirirsiniz. Aydındır? Bəli. Başlaya bilərik? Bəli. Elə isə başlayırıq. Kim deyə bilər? Coğrafiya elmini yaratıcısı kimdir? Afərin, solda şagird. Adın nə idi? Mədinə qalib gəldi, ilk o cavab verdi, alışlar. Mədinə keçir arxaya, sənsə yerinə Türkan, keçəyləş orada. İkinci, Elgün və Elvin, hazırsınız? Şərqdə iş qlobusun müəllifi kim olmuşdu? Biruni, Elgün qalib gəldi, alışlar. Növbəti oyuncular kimlərdir? Ayxan və Dilbər, hazırsınız? Kim deyə bilər? Dağların və düzənliklərin göstərdiyi xəritə necə adlanır? Dağların və düzənliklərin yerinizdən danışmaq olmaz. Afərin Dilbər. Dilbər, keç arxaya. Ayxan, sən yerində oturursan. Yoldaşlarınızı alqışlayın, Dilbərim. Ucadan alqışlamaq lazımdır. Fatimə və Aycan, hazırsınız? Kim deyə bilər? 4 yarım kürədə yerləşən materik hansıdır? Afərin Fatimə, alqışlar. Alqışlayın uşaqlar Fatiməni. Sən Aycan yerinə keçirsən. Növbəti iştirakçılar kimlərdir? Nicat, Famil. Hazırsınız? Ən soyuq okyan hansıdır? Şimal buzlu, afərin. Ayxan qalib gəldi. Uşaqlar, nədənsə alqışlar zəif gəlir. Cavanşir və Məhəmməd, hazırsınız? Kim deyə bilər? Yerinizdən danışmısınız. Yer kürəsinin tənbələni necə adlanır? Xeyr. Deyə görüm. Ekvator olmalıydı. Yaxşı, növbəti sual verirəm. Orta əsrlərdə yerin ölçülərini hesablamış alimimiz kimdir? Məhəmməd qalib gəldi, alqışlar. Alqışlayaq Məhəmmədi. Növbəti oyuncular kimdir? Elgün və Mədinə, hazırsınız? Sualım isə belədir. Kim deyə bilər? Qütbləri birləşdirən yarım çevrələrə nə deyilir? Bəli. Mədinə dedi, bəli. Yox, Mədinə səsləndirdi və göstərdi. Mədinəni alqışlayaq. Fatimə və Dilbər, hazırsınız? Müxtəlif mövzulara aid olan xəritələrə nə deyilir? Xeyr. Bəli, Fatimə qalib gəldi, alqışlar Fatiməyə. Alqışlar uşaqlar. Alqışlayın. Qalib gələni alqışlamaq lazımdır, hamı birlikdə. Deməli, kimlər oynayır? Nicat, Məhəmməd. Hazırsınız? Kim deyə bilər? Hansı okyanın ikinci adı Pasifikdir? Suala qulaq asın. Sakit okyan. Məhəmməd qalib gəldi, alqışlar. Beləliklə, Mədinənin komandasından 3 nəfər qalib gəldi. Gəlin onları alqışlayaq. Mədinə, sən özün keçirsən qarşı tərəfə, 2 nəfərə qarşı yarışırsan, çünki sən komandanın rəhbəri idin. Gəl indi Mədinə ilə Fatimənin yarışmasına baxaq. Sual belədir. Kim deyə bilər? Müxtəlif məzmunlu xəritələr toplusu necə adlanır? Alqışlar. Fatimə qalib, Mədinə qalib gəldi. Məhəmməd və Mədinə. Sualım belədir. Qərb yarım kürəsində yerləşən qərb yarım kürəsində yerləşən qitə. Atlas. Amerika.
Mədinə qalib gəldi, alışlar. Alışlar Mədinə. Uşaqlar, gəlin. Gəlin təbrik etmə mərasiminə keçək. Mədinə birinci yer. Məhəmməd ikinci yer. Fatimə isə üçüncü yerdir. Hər üçün alqışlayaq. Ondan sonra şagirdlər keçir, öz fikirlərini söyləsinlər. Hamımız keçin lövhə qarşısına. İlk öncə Mədinəni dinləyək. Birinci yerə çıxdın. Olar. Mədinə buyur. Biraz çətin oldu. Çox sağ ol. Məhəmməd, sən ikiyə çıxdın. Yarış çox qəşək keçdi. Suallar necə idi? Çox çətin. Çox çətin idi. Yaxşı. Üçüncü yerə kim çıxdı? Fatimə. Fatimə, təbrik edirik. Buyur, fikrini söylə. Amma buna baxmayaraq üçüncü yerə çıxdın. Burada güclü şagirdlər var idi. Türkan. Gəlin Türkandan sorsaq görə Türkan niyə uduzdu? Türkan yaxın gəl. Türkan niyə uduzdu gəl mən. Türkan niyə uduzdun sən? Axı sən bütün sualların cavabını bilirdin. Buyur Türkan. Həyəcanlandığına görə uduzdun. Buyur Elvin. Suallar çətin sual idi. Yarışma da çətin idi. Amma maraqlı yarışma. Maraqlı yarışma idi. Mən də bu suallar çətin deyəm, amma siz onu... Yaxşı uşaqlar, 6C şagirdləri özümüzə alqışlayaq və yekunlaşdıraq.